Amma yəni üçün pusuq risk bir də görsən ki, çıxacaqlar. Laq qadan qoydu. Hadi. Qoya qoya geç. Da uduacağım eşin. Problem olmaz inşallah. Düşenler gelirler. Bunlar takımdı diye. Zor değiller. İlak kalak. Zorla oynayacak. Cırıla cırıla. Qoydum ha. Atdım ey. Ya ama bundan lazım mı? Aha. Böyle getdi. Ya kritik taç. Yaman oynamış. Gəcət da. Qəşəng. Biraz təhlükəli adamdır şimdi sən. Biraz baş işlətməyəm, burası da işləyəsi borcuda baş qalmayıdı. Vaziyyət kritikdir. Nə ara bilərəm, hə? Çox canbadan vurum. Sağdan ərrən axıcaq, nə olam? Ləzətdə oynamışam hələ ki. Aha, görmüşəm. Ha? Kay diyorum, kay. Kaşay. Bu da ciddi. Baxırın can balan. Buna vurmaya. Aman vurmuşam. Ay, infakt oldum. Hadi. Hadi ya, daha elim can basma. Çırışma oldu sənə. Güllələ olsa ləzzətli olardı. Bu normalə baş dişimə yarı. İki dəfə kritik məqamdan çıxardıqdım hə. Bunu da AVM-si var. Təcili AVM. Ləzzətli. Ya bundan qəşəm.
Haradasa pısırlar, 100%. Haradasa... Eləcəyir əmək bu qalaqlarda, bir yerdə olacaq. A few minutes later. Ay kişi, bir nəfər qabağıma çıx. Ay, 100% görəcəyim ki, axırda pısırdılar. Hələ bir dənə pısırcı bir dənə vuracaq mənə. Alan biraz da daralsadı, görə də o, yəcəm balı o. Aha. Aha. Aman qoymuşam, aman qoymuşam. Ox, və burada can var imiş, və bana lazım olan şeylər burada deyil. Ötəyə qoydum ha ona. Özümə də ləzzət elədi. 100% buralardadırlar onda, oralara təmizliyikdir. Amma yəni üçün pusuf, resk bir də görsən ki, çıxacaqlar. Laqqadan qoydu. Ata! Avtomat belə o. Qışan yerəksa, qışan can. Hə, yerə əylif. Yəsəl. Can basmaq lazım. Kimdisi o da pısıt. Bot imiş ha. Axıra qalan can balıya bot imiş. Bot da adam deyib mən lil pro nədir? Bu oyunda belə sona çatdı. Dostlar, ləzzətli oyun oldu. Kanala abunə olmaq həddən çıxmasın. Məsələn, abunə olmasanız da olar. Baxın da yəni. Hətta əsas olsa. Siz oza yaxşı baxın.